Goranboy rayonunun Səfi Kürt kəndində yol nəqliyyat hadisəsi olub, xəsarət alanlar var. RTV-nin qərb bürosunun məlumatına görə Vaz 2107 və Mercedes markalı avtomobillərin toqquşması nəticəsində 1990-cı il təvəllüdlü Adı Gözəlova və onun həyat yoldaşı xəsarət alıb. Hadisə zamanı avtomobildə onların iki övladı da olub, lakin onlar xəsarət almayıblar. Zərər çəkənlər Gəncə şəhərində yerləşən xəstəxanalardan birinə yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır.